Hamı salamlayıram. Mən Günəm Mehra, sevimli dərd kanalıma xoş gəlmisiniz. Mən bu gün ev şəraitində hansısa bir, əgər nə isə bir tərəvəzmi deyim, əkmək istəyirsinizsə, ev şəraitində necə tez bir zamanda cücərilməsini sizlərlə paylaşacağam. Yəni toxumun, əkəcəyiniz tərəvəzin toxumunu tez bir zamanda ev şəraitində necə becərməsini sizlərlə paylaşacağam. Mən bu gün burada götürmüşəm qırmızı turpdur. Redis Jara. Yəni turp İsti turp demək olar ki. İsti turp o deməkdir ki, yəni ki, adətən bu növ turpu yay aylarında əkirlər və tez bir zamanda da bitir və məhsul verir. Burada da yazılıbdır hər şeyi. Elə bil ki, 21, əkdikdən sonra 21-22 gündən sonra elə bil ki, bitməyə başlayır, becərməyə başlayır. İndi isə mən nəyə? İndi bizə lazım olacaq heç nə, belə bir şey, torpağı əvəz edəcək. Gördüyünüz kimi maçalka, qubqa, 2 ədəd və əkəcəyimiz toxum. İlk öncə nə edirik? Açdım gördüyünüz kimi. Bu 2 dənə maçalkanı yaxşı-yaxşı istadırıq. İstaddıqdan sonra bir azcana sıxırıq. Yəni çox sıxmırıq. Biraz içərisində su qalmalıdır. Deməli, artıq mən maçalkaları istaddım, sıxdım. Yəni çox da quru deyil, nə də ki, sulu deyil. İndi isə götürürük toxumu, toxumdan bir qədərini. Yəni nə qədər əkəcəksinizsə, o qədərini götürürsünüz. Düzürsüz beləcə maçalkanın üzərinə. Məcə bu qədər qəstir. Düzdükdən sonra qoyuruq, belə ikincini qoyuruq üzərinə. Üzərinə qoyduqdan sonra, belə qoyandan sonra yenidən suyun altına, yəni istər krant olsun, istər nəyin olsun, suyun altında belə istadırıq yenə də və əlimizdə də ehmalca sıxırıq. Gördüyünüz kimi mən maçalkanın hər bir tərəfini istatdım. Əlimlə də biraz da ehmalca sıxdım. İndi isə belə bir paket götürürsünüz. Paketin içərisinə qoyursunuz. Beləcə. Bir də biraz içərisində hava saxlayırsınız. Yəni geniş bir yer. Qurursunuz. Beləcə qoyursunuz isti bir yerə. Bir gündən sonra mən sizə göstərəcəyəm. Artıq bir gün yarım keçdi. İndi isə açaq baxaq görək nələr baş verir. Ümid edirəm ki, alınıbdır. Buyurun, baxın, yaxından göstərim. Olduqca, yəni, çox gözəl rezultat əldə elədik. Görürsünüzmü? Yaşıl güllər. Artıq toxumumuz becəribdir. İndi isə bunu çox yaxşı, asanlıqca, rahatlıqca torpağa əkə bilərik. Yaxından baxın, necə də becəribdir, cücəribdir. Belə əziz izləyicilər, bu üsuldan çox-çox istifadə edin, çox yaxşıdır. Yəni, tez bir zamanda bir günün içində olan bir şeydir. Özünüz də gözlərinizdən gördünüz. Yəni, bu qaydada hər bir toxumu siz edə bilərsiniz. Bugünlük bu qədər. Əgər bu videomla sizə bir faydam dəydisə, nə xoş mənə. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Abunə ol sizin yanında zəng işarəsini basın ki, mən yeni video yükləyən kimi sizə bildiriş gəlsin. Sağ olun, salamat qalın.